Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda uzun süren xəstəlikdən intihar edən tələbə Qax rayon sakinidir. Oxu24.com'un xəbərinə görə Gülşən Fəzamir qızı Abbaslı 2002-ci ildə rayonun Turazlı kəndində anadan olub. Onun ağır xəstəlikdən əziyyət çəkdiyi bildirilib. Xəstəliyə dözə bilməyən Gülşən Abbaslı bugün səhər saatlarında müalicə aldığı xəstəxana binasının 3-cü mərtəbəsindən özünü ataraq intihar edib. Gülşən Abbaslı'nın nəşi akşam saatlerinde ailəsinə təhvil verilib və o sabah doğulduğu kənddə dəfin ediləcək.